Bayraq xalqı təmsil edir. Tapdalamaq olmaz. Təbrizdə yaşayan Tehran Universitetinin professoru Cənab Mehdi bəy yerə çəkilmiş İsrail və ABŞ bayraqlarını tapdalamamaq üçün bir təhər əziyyət çəkərək keçir. İsrail və ABŞ xalqı cəsarətindən ilham alaraq bu diqqət, hörmət və böyük insanlığına görə təşəkkür edərək dünyaya haqqın, ədalətin bərqərar olduğunu hərəkəti ilə nümayiş etdirdiyinə görə ona minnətdarlıq edir.